qiyməti valideynlə. Çox sağ olun, bu gecə gözlərimiz, axşam bir tədbir üçün, bir zaman tədbirlərimizi böyük sağlığımızla həyata keçiririk. Lakin informasiya texnologiyalarının inkişafı, elə elektron ölkəmizin olması, bu cür tədbirin belə hazırlanması məqsədə müvafiq hesab edilmişdir. Sadət müəllimə təşəkkür edirəm. Çox sağ olun. Həmişə olduğu kimi siz hər işinizə məsuliyyətlə yanaşırsınız. Uşaqları cəlb edirsiniz, maraqlandırırsınız. Digər informatika müəllimlərinə də təşəkkür edirəm. Burada iştirak edən sinif şagirdlərinə, bu uşaqlara hansılar kimi təqdimatlar hazırlayıblar. Yəqin ki, kütləvi şəkildə yerləşdiriləcəkdir bu. Yerləşdirilib artıq hazırdır. Uşaqlar ailə gözəl bir nimətdir. Və o kəslər xoşbəxtdir ki, onların doğrudan da sağlam ailələr var. Bəlkə sizələm yaş